Aşıq Əli! Bayramınız mübarək olsun. Azərbaycanımıza bayram yaraşır. Xalqımıza bayram yaraşır. Bir daha təbrik edirik. Deyirəm, mənim yanımda kim çatışmır? Kim? Hə, Respublikanın əməkdar mədəniyyət işçisi
dəyərli sənətkarımız Aşıq Samirə gəlsin.
demişik, deyəcəyik də. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır.